Bəy, o qolunuzdakı tatonun bir mənası var, yoxsa bəzəkdir o? Tatu ilə bağlı nə qədər anlayışınız var bilmirəm. Hı-hı. Yəni ümumiyyətlə hər bir insan bədənini bəzək üçün vuranlar çoxdur da mənimdir. Yox, o bəzək üçün vuran insanlar o yemək özünü kiməsə bənzədir. Bunun hər birinin bir mənası olmalıdır. Hə, bax mənası var onun. Məna nədir o? Duray, o da mənim üçün maraqlı sual deyir. Siz niyə belə düşünürsünüz ki, o sualı necə düşündünüz? Nə məna verə bilər o? Bir qolunda var, bir qolunda yox. Bir mənası var və yaxud yoxdur. Niyə maraqlıdır bu sual? Yox, maraqlıdır ki, yəni bu müğənnidir də, yəqin tatu ustası olanlar eləyə bilər onu. O məncə o şəxsi bir şeydir. Cavanlar, gənclər, bu mən də demədim ki, indi hamı mənim üstümə gəlməsin, kim gəlməsə də mən gələcəm. Çünki öz tatularım da var. Niyə pərvanə xalçam? Yox, hər birinin mənası var. Mənim tatularımın hər birinin öz mənası var. Tam mənası var. Hamısı hər şeyin mənası var. Çiyinindən əlinə qədər. Bu, siz bilirik də olduysa. Arxandan danışanları görürəm, arxada görürəm. Arxandan danışanlar və arxadan danışanları görür hamısını. Hamısı mənası var, açıqlamıram, biri bəsdir. Amma çox yaraşır. Da görünməyə bilər, amma o açıq-aşkar. Qolunda da həm də ki, üzü yaya gedir. Yəqin ki, bu bəy savrımenli bəydir. Ola bilər ki, qolu açıqda, qriyağa qeymləri, qeymlərdən qorxuruq hepimiz. Mən bir şey, Nuray bəy, özür istəyirəm, mənim oğlumun da qolunda var belə bir tatular və mən indi düşünürəm ki, hər kəsin şəxsi öz istəyidir və o istəyə heç kim qarışa bilməz və mənaları da özlərinə aiddir. Mən bəzilərini, məsələn, oğlumun bədəndəkiləri bilirəm və o heç kimi açıqlama da vermir. Nuray bəy də yəqin ki, özünün istəyinə və özünə aid olan mənalar və dəyərlər var orada. Hər insanın öz həyat tərzidir. Bəy salam. Yəni, mən özür istəyirəm, mən demədim niyə görə eləyib, nədir mənası, açıqla burada. Mən onu demədim, xanım, inciməyə ehtiyac yoxdur. Sadəcə mən maraqlı gəldi. Bəzən elə bir tatu ustaları var ki, burada oturanlar da hamısı bilir. İlk öncə özünlə başlayır, özünlə. Ona görə mənə elə gəldi, yəni bilmək istədim də tanımıram. Mən siz yanlış bilirsiniz də xanım, mənim tatu ustamın bədəndə heç tatu yoxdur. Ola bilər. Yəni ona görə, yəni anlayışınız özgəni bəzər, özü lütkədər. Mən sizə belə deyim, çox üzr istəyirəm, Elqiz bəy. Məncə, məsələn, bir şey bağlı, bir şeylə bağlı, əgər bilmək istəyirsə, birinci onu araşdırın, sonra sualını. Google Translate. Başlayın, mən nə araşdırmalıyam? Mən sizin qolunuzda tatu görmüşəm. Yəni, görünüzü mənim şəxsi həyatımdır, amma mənim üçün... Mən onu soruşdum ki, yəni siz... Ümumiyyətlə, yəni birində var, birində yox. Yox, sual bir cür var, da, xanım, çox ucuz istəyəm. Sual bir cür var ki, yəni... Hamısı arxivə qovuşub o suallar. Mən deyirəm, mən deyirəm. Onu göstər. Mən deseydim, Pərvanə xanım da Elqiz müəllimin üstümə hücum edəcək. Hücum eləyirəm də bayaq. Mən də onu fikirləşirdim. Necə? Mən üstümə düşəcəklər ki, yenə köhnə fikirlisən, belə şeyləri qəbul eləyə bilmirsən. Allah, köhnədə elə qəşək tatılıq var. Nənələr qorundu. Nənələrin qorundu. Yəni, bunu mən də soruşacaqlar. Aydındır.